sizin üçün 2 otaqlı Leningrad layihəli mənzilimizi təqdim etməyə gəlmişim. Bakıxanov qəsəbəsinin mərkəzində. Arzu Şadlıq evin yanı 252 nömrəli məktəblə üzbəüz. Yəni çox gözəl bir ərazidir. Ərazidə yaşayanlar bilir. Bura mənzilin xol hissəsi. Geniş hardasa 6 metrəlik xol hissəmiz var. Bura mənzilin zalıdır. Zalın qarşısında dostlar eyvan hissəsi var, açılıb qatılmıyor. Adətən Leningrad layihəsində yaşayan müştərilərimizin çoxu yəni eyvan hissəsini açıb qatıb zalı böyüdürlər. Burada açılmayıb, kim istəsə açıb qatıb zalı bir qədər də böyüdə bilər. Hal-hazırda zal 18 kvadrat yarımdır. A boyları vurulub, laminat vurulub, stil sistemi kombidir. Evdə belə deyim də dostlar, kosmetik işlər, müəyyən təmir işləri görülür. Pəncərəsi plastikdir, elektrik, santexnik işləri də görülür. Evin, belə deyim də dəyərli izləyiciləri, bu evi 3 otağa çox rahatlıqla düzəltmək olar. Nəyə görə göstərəcəm. Zalın daxilindən də eyvana çıxışı var. Operatorımız göstərsin. Burada 3 metrəlik eyvan hissəmiz var. Arzu Şadlıq evinə tərəf baxır, qarşısı açıqdır. Bakıxanov rezidensiyanın binası Aygün Mola da yaxındır. Bakıxanov ticarət mərkəzinə də çox yaxın bir məsafədə yerləşir. Zalı göstərdim dostlar. Evin qapılarına qədər hamısı dəyişir. Yəni otağın qapıları da dəyişir. Bura xol hissəsidir, dediyim kimi yataq otağını göstərəcəm. Bura mənzilimizin yataq otağı. Arası 15-16 kvadrat metr sahəli belə geniş yataq otağımız var. Yataq otağının da qarşısında eyvan hissəsi var. Buranı da açıb qatıb yataq otağını böyütmək olar. Kim istəsə yəni açıb qatıb böyüdə bilər. Kim də istəsə dostlar yəni olduğu kimi saxlaya bilər. 15-16 kvadrat metr ölçülərə sahibdir. Bura dəyərli izləyicilər, qapıdan giriş hissəmizdir, qapıdan giriş hissəmiz. Burada belə bir kladovkamız var. Görürsünüz də nə dərindir. Yəni əlavə işlərin yığılmağı üçün kladovkamız var. Sanuzel sanitar qovşağı göstərəcəm. Ayrı-ayrılıqda dəyərli izləyicilər. Hamam tuvaleti bir dənə göstərək. Təmiri hamam tuvaletin belə deyim də dostlar, təmirə ehtiyacı var. Kim istəsə yeni təmir işləri görə bilər. Hamam tuvalet lap da belə deyim, tam təmiri deyil, əl gəzdirmək olar. Bura mənzilimizin mətbəx hissəsidir. Mətbəx mebelinin yerinə qədər qoyulub, xəttlər hamısı hazır. Gördüyünüz kimi xəttlər yenilənib, plastikdəndir. Kombi sistemimiz də elə burada yığılıb. Bura əslində eyvan hissəsi olub, açılıb qatılıb, mətbəx böyüdülür. İndi isə əsas məsələ, dəyərli izləyicilər. Eyvanı mənzilin 11 metrəlik eyvan hissəsini sizin üçün təqdim edəcəm. Və bura mənzilimizin 11 metrəlik eyvan hissəsi. Qarşısı açıqdır. Yəni bu eyvan hissəsinin dəyərli izləyicilər, üstünlükləri çoxdur. Bu hissəni mətbəx eləyib, mətbəxin yerini də 3-cü bir otağa çevirmək olar. Mənzilin qiyməti dəyərli izləyicilər, olduqca münasibdir indiki bazar üçün. Şəraiti gördüyünüz kimi normal qaydasındadır. Təmiri sərgəli vəziyyətdədir. Mənzilin sadəcə, əziz dostlar, onu deyim, yəni izləyicilərimiz bilsin, mənzilin sanuzel, sanitar qovşağın qapıları köhnədir. Bunu dəyişib, yeniləmək olar. Evdə müəyyən işlər görülür, dediyim kimi. Otaqların qapıları dəyişib, amma sanuzel, sanitar qovşağın qapıları dəyişməyib. Dəyərli izləyicilər, mənzilimizin qiyməti indiki bazar üçün münasibdir. Arzu Şadlıq Sarayının yanı, Aygün Mola yaxın, Bakıxanov ticarət mərkəzinin yaxınlığında yerləşir. Mərkəzi yola da yaxındır, 252 nömrəli məktəb, böyük ticarət obyektləri hamısı evin ətrafında, yaxın ətrafında yerləşir. Mənzilin sənədləri tam qaydasındadır, ipotekaya da yarayır, qrupça, texpasport, bütün sənədləri var. Dostlar, bu mənzilin qiyməti 150.000 manatla satışa çıxır, real alıcı olarsa qiymətdə indirim olunacaq. Dəyərli izləyicilərim, videolarımızı izləməyi, bəyənməyi, kanalımıza abunə olmağı da unutmayın. Sağ olun, var olun.